Demək, əgər bu çəkilişdən sonra deyək də, belə deyək, 15 gün ərzində mənim işim həll olmasa, mən ailəmi yığıb, yorğan döşəklə, qırabanda gedəcəm prezident aparatının qabağına, bütün çəkilişdə tökəcəm ora. Bakı şəhər sakini Asif Həsənov 30 ildir ki, yaşadığı evdən zorla çıxarıldığını deyir. Onun sözlərinə görə özünü sipariş şirkətinin işçisi kimi təqdim edən bir neçə şəxs zorla onun evinə girib əşyalarını çölə ataraq evinə uçurublar. Asif bəyin sözlərinə görə ona 150 min manat ziyan dəyib. O, hüquqlarının bərpa olunmasını və dəymiş ziyanın ödənilməsini tələb edir. Əks halda prezident administrasiyası önündə oturaq aksiya edəcəyini deyir. Evrostroy tikinti şirkəti, indiki adı Spark gedir. Bu şirkətlə əlaqədardır. Demək, 2016-cı ildən sentyabr ayına, bəlkə də hələ tez, onlar gəldi bizim kvartala ki, biz burada şəhər salma aparacaq. Biz sənədləri istədik bunlardan. Bunlar bizə heç bir sənəd təqdim edilmədilər. Bəs icazəmiz var, layihə təsdiq olunub. Dedim, layihə təsdiq oluna bilər. Ancaq Bakı Şəhər İcra Hakimiyyətinin sərəncamını verir, qərarını. Bizə göstərəmədilər. Adını istifadə edirlər pilot adına. Dedim, qardaş, sizin bu qərarı mən bilirəm. Pilot 200, Nərman orayında 219 bina evinə aiddir. Həyat evlərində pilot söhbəti yoxdur. Bax, 3 ildir tikinti gedir güya, güya gedir. Halbuki o tikintini 18 ay söz vermişlər, zamanda tikib çatdıracaqlar. Hələ o tikinti şirkətinin o bir dənə lövhə ya bir qab vurulmayıb ki, bu pilot layihədir. Hələ mən dəfələrlə demişəm, niyə yazmışsın pilot layihə? Yazacaq. Çünki pilot layihə deyil. Mən ailəmlə birlikdə 1989-cu ildən orada yaşayıram. 30 ildə, rovnu 30 ildə. Nə vaxt çarplar sizə? Bizi bu ilin aprel ayının 19-undan 28 keçən gecə çıxartdılar. O da necə çıxardı? Çıxartmaq var sanırım. Qanunun çərçivədə yox. Demək ki, saat təxminən 11-12 iradələrində bizim evə haradasa bir 40-50 nəfərdən ibarət saqqallılar, bilmədim, narkoman idi, yoxsa hansı dini cəmiyyət idi, baskın elədilər, bizi zor tədbiq edib ailəni, özəl əksərdə qız uşağı töhtülər bayrə, o cümlədən mənim özümü, qonşular da şahiddir, indi kim istəsə qonşular şahid dura bilər. Atdılar bayrə, həmin anda da belirlər bulduracaq qamanda evi sürtdülər. Nə qədər ziyan deyilir? Orta hesabından, indi mən lap xırdalıq biraz, mənə ən aşağısı evin öz dəyərindən əlavə 150 min ziyan deyək. Demək, əgər bu çəkilişdən sonra deyək də, belə deyək, 15 gün ərzində mənim işim həll olmasa, mən ailəmi yığıb, yorğan döşəklə, qırabanda gedəcəm prezident aparatının qabağına, bütün çəkilişdə tökəcəm ora. Başqa çıxış yolum yoxdur. Görək, onda prezident nə tədbir görür? Yəqin ki, prezident çatdırılacaq, burada ailə köç salıb. Sonunda xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.